Salam dəyərli izləyicilər, əzizlərim, bu gün sizə Hökməlidə, Hökməlidin gözəl yerində düz avtobus evin qabağından gedir. Əzizlərim, ümumi 8 sot torpağın içində yerləşən, 3 otaqlı natamam təmirli, qabağında da hazır 2 dənə dükanı olan bu gözəl yeri sizə təqdim edirəm. Əzizlərim, gördüyünüz kimi ev yerdən 10 daş kürsülüdən aşağıdır, ondan da çox dərək. Baxın məsafəsi, bu torpaqla buranın məsafəsinə. İmumi 3 otaqdan ibarətdir, yəni görsünüz zalın yeşəliyini. Sənəti də əzizlərim, kupçadır, tam 8 sotun kupçası var. Əzizlərim. Bu evdən əlavə də həyətdə bax, belə bir köhnə ev var. Yəni burada yaşayış yoxdur. Girişi də çölə olan 2 dənə də 60 kvadrat hazır mağazini var. Əzizlərim, bu dəqiqə bilirsiniz, belə dükan tikmək özü yəni zor işdir. Prosto yəsi, yəni başqa yerə köçüb deyə ona görə satır. Qiyməti, əziz izləyicilərim, 115 min manatda. Əzizlərim, xahiş edirəm, ev yiyəsinin nömrəsini yazın, mülkiyəsinin 050-424-39-39. Bir də qeyd edirəm, 050-424-39-39. Elnur bəy, xahiş edirəm, mülkiyəsinin özü ilə əlaqəsi, qazı, işıq, suyu, hər şeyi qaydasında.